po nizamlanmayan yol ayrıcıdır, qeyri-standart yol ayrıcıdır. Çünki lövhədirsəq da, lövhəci deyir ki, baş yol sağdakı göy avtomobildir və qarşıdan gələn avtobusundur. Biz ikinci dərəcəli yoldayız, bu arıq bizə aiddir və motosiklet ikinci dərəcəli yoldadır. Tutarsınız ki, artıq maşın almısınız, inşallah, çıxmısınız belə yola. Kimindir yol? Qabaqda da yol polisisi durub. Qorxursunuz ki, bilən düz sürməsin, saxlayar. O dəqiq fikirləşin. İkinci dərəcəli yollar kimlərdir? Mədəssəd və siz, deməli siz axırda gedəcəksiniz. Əsas yolda əsas oyunçular kimlərdi? Göy avtomobildən avtobus. Birinci onlar getməlidilər. Bəs o avtobusdan göy avtomobildən hansı birinci getməli idi? Kim kimin sağ əlinə düşürsə, o da getməlidir. Çünki onlar eyni hüquqlu baş yollardadılar. Ortalığa sağ əl qaydası çıxır. Avtobus Göy avtomobilin sürüşçüsü sağ əlinə düşür. Birinci avtobus gedir, sonra göy avtomobil gedir. Ondan sonra indi siz indi yol bular gedəndən sonra, yoxsa motosikletin siz motosel sürüşçüsünün sağ əlinə düşdiyinizə görə, sonra siz getməlisiniz, sonra da motosel.